Mayın 25-dən 31-nə dək Tarqovo, İstiqlaliyyət küçəsi və Fəvvarələr meydanına vətəndaşların girişi məhdudlaşdırılacaq. Verilən məlumata görə UEFA Avropa Liqasının Bakıda keçiriləcək final oyunu ilə əlaqədar hüquq mühafizə orqanları gücləndirilmiş iş rejimində çalışacaqlar. Mayın 29-da baş tutacaq oyunu izləmək üçün ölkəmizə çoxsaylı əcnəbi azərkeşlərlə bərabər turist axını da gözlənilir. Bütün bunları nəzərə alan və həmin günlərdə gücləndirilmiş iş rejimində xidmət aparacaq hüquq mühafizə, o cümlədən daxili işlər orqanları tərəfindən final oyunu ərəfəsində ictimai asayişin və ictimai təhlükəsizliyin daha etibarlı qorunması, oyunu izləmək üçün gəlmiş çoxsaylı əcnəbilərin rahat, maneəsiz və sərbəst gəzintilərinin təmin edilməsi üçün may ayının 25-dən 31-nə dək paytaxtın bəzi mərkəzi küçə və meydanlarında, xüsusən də Nizami, İstiqlaliyyət küçələrində və Fəvvarələr meydanında vətəndaşların sıx hərəkətinə, eləcə də Respublika günü ilə əlaqədar İstiqlaliyyət küçəsindəki abidəni ziyarətə gəlmələrinə məhdudiyyətlər qoyulacaq. Jurnalist Vlad Abbasov Moskvada Rusiyanın hüquq mühafizə orqanları tərəfindən saxlanılıb. Mən indi onunla görüşdüm. Fuad bəzi prosedurları keçdikdən sonra mayın 28-i axşam saatlarında Azərbaycana deportasiya ediləcək. Bu barədə onun vəkili Elman Paşayev deyib. Rusiyanın hüquq mühafizə orqanları paytaxt Moskvada yaşayan və fəaliyyət göstərən azərbaycanlı jurnalist Fuad Abbasovu saxlayıb. Belə ki, Rusiyanın bir neçə azərbaycanlı icması Fuad Abbasovun ölkədən deportasiya olunması tələbi ilə Moskva məhkəməsinə müraciət edib. Moskva məhkəməsi mayın 7-sində xarici vətəndaşın və vətəndaşlığı olmayan şəxsin Rusiya Federasiyası ərazisinə girişinə qadağa qoyulması adlı 2737-2019 nömrəli işə baxıb. Proses mayın 17-sində yekunlaşıb, mayın 18-də isə Rusiyanın hüquq mühafizə orqanları məhkəmənin qərarı ilə Fuad Abbasovu saxlayıb. Hazırda jurnalistin Azərbaycana deportasiya edilməsi üçün prosedurlar həyata keçirilir. Çoxlu bədən xəsarət alıbdır Fuad Abbasov və onu marşın getirdik, iki dənə gətirilər polis idarəsində. Polis idarəsində məcbur ediblər ki, o kağızlara qol oxumadan qol çəksin. Düzdür, məcbur edib qol çəkdirilər. Bir hissə kağızlara döyə-döyə dəqiq polis idarəsində. Bilirsiniz, mən 20 il, 20 il svoyi praktiki, mən hələ belə bir spriqeri görməmişdim ki, o administrativnə prava narušenia, daşə gəl o savirşinu, çünki insanı döysünlər ya və ona narušin keyindirsinlər. Çünki Fuad jurnalist, profesional uşaq, Fuad hüquq fakültəsini qırmızı diplomla qutardı bu il. Fuad qanunlar çox gözəl başa düşür ki, polislərin tabi olmamaq nə deməkdir. Və o döydükə də bunu həm şəkilə çəkiblər, bir video çəkiblər, həm də şəkilə. Və mən də belə indi başa düşdüm ki, Fuad Ordoğlu'la bu şəklin çəkilmək polislər tərəfindən internetdə paylanması bu kimlər üçün açıq olubdur ki, yəni prikaz yerinə yetirildi. Ruslar demiş ki, atrabor bilir. Da, danlı moment. Sonra suda gətirirlər Fuadı. Suda da yenə heç nə abisint eləmədən və suada icazə verməyiblər ki, vəkili dəvət eləsin. İki dəvət olmayaraq ki, deyib ki, mənim dəvət eləsinlər, imkan verməyiblər ki, bəs sizin bütün imkanlarınız olubdur bu barədə. Mən indi bugün Ximkir şəhər məhkəməsində Fuadın pastanavleniyasını aldım və pastanavleniyə oxuyanı yenə deyirəm. Mən çox möcüzələr rast gəlmişdi Provokaya. Müsəlman Birliyi Hərəkatının koordinatoru Əhsən Nurzadə 6 saylı cəza çəkmə müəssisəsində cərimə kamerasına salınıb. Bu barədə onun anası Zeynəb Hüseynova məlumat verib. Onun sözlərinə görə hadisə ötən həftənin şənbə günü baş verib. Ötən həftənin şənbə günü Əhsən evə zəng etməli idi, lakin biz nə qədər gözləsək də Əhsən zəng etmədi. Sonra bizə oradakı məhbuslardan biri xəbər göndərdi ki, Əhsəni və digər məhbus olan Məmməd Əlini cərimə kamerasına salıblar. Bugünə qədər Əhsən Nurzadə bizimlə əlaqə saxlamayıb. Mən ona görə çox narahatam. O oruc tuturdu və bu hala salınması məni çox narahat edir. Onun mədəsində də problem var deyə Zeynəb Hüseynova qeyd edib. Azərbaycan Xalq Hərəkatının Şirvan şöbəsinin idarə heyətinin üzvü Araz Quliyev Şirvan polis idarəsinə aparılıb. Şirvan polis idarəsindən isə bildirilir ki, Araz Quliyevi Daxili İşlər Nazirliyinə aparıblar. Araz Quliyevin qızı Seyranə Quliyeva kanalımıza açıqlama verib və atasının həbsini qanunsuz sayıb. Səhra
hadisələrində 3 nəfər polis əməkdaşı, bir Rəhim adlı, 2 nəfər tanımıram, gəliblər müəmmalı şəkildə heç bir bizə məlumat vermədən atamı Şirvan şəhər polis bölməsinə aparıblar. Biz də polis bölməsinə gəldik, oradan da bizə məlumat verdilər ki, Daxili İşlər Nazirliyinə aparıblar. Amma mən inanmıram ki, onlar düz bir hərəkət eləsə, qanunsuz bir şəkildə, əllərində bir söz olmadan gəlib, yəni mənim evimdən mənim atamı aparıblar, yəni. 102 xidmətinə bayaqlar məlumat verdim. Bəli, məlumat verdim. Mənə dedilər ki, bəs sizi qeydiyyata götürürük, atanız haqqında sizə məlumat verəcəm, belə söylədilər mənə. Gördüyünüz kimi hakimiyyət yenə də qanunsuz həbslərə başlayıb. Yəni, Xalq Hərəkatının rəhbərdir, yerli Şirvan təşkilat üzrə Araz bəy, həm də dostumuzdur. Yəni, qızı da Seyran xanım da danışdı, məlumat verdi. Yəni, Şirvan şəhər polis idarəsində özbaşınalıqdır. İctimai təhlükəsizlik bölməsinin rəisi mayor Rəhim tərəfindən gedilib ora, bildiriş verilmədən, heç bir rəsmi sənəd və izah olunmadan insan götürülür, gətirilir bölməyə. Və sonradan övladı, yaxınları, dostları bölmənin yaxınına gedir və Araz bəyin harada olduğu haqqında bircə o deyilir ki, Daxili İşlər Nazirliyinə aparılır. İndi özünüz gördüyünüz kimi qızı da 102 xidmətinə Daxili İşlər Nazirliyinin zəng vurdu və oradan dedilər ki, qeydiyyata götürmüşük. Amma mən elə başa düşdüm ki, Araz bəyin əvvəlcədən adını çəkdirilər 102 xidmətindən. Yəqin ki, məlumatdırdılar. Yenə də hakimiyyətin təpkirləridir, yəni müxalifətə qarşı, yəni sözün, azad sözün qarşısının alınmasıdır. Gözləyə görə sonu necə olacaq? Yəni, güman edirik ki, Araz bəy tezindən azadlığa çıxacaq. Hal-hazırda atamı Şirvan şəhər polisləri tərəfindən, içəridə oturan Rəhim tərəfindən atam bilmirəm hara aparılıb, Bakı adı verilir, amma bilinmir hara aparılıb, atamın təcili olaraq hara aparıldığını öyrənmək istəyirəm. Nə haqsızlıqdır bu, nə özbaşınalıqdır bu. Polis özbaşınalıqları üzündən cəmaat millət nə günə qalır? Mən qızıyam atamı, nə deməkdir baxı bu? Mənim atamı aparıblar Bakıya, niyə ailəsinə cavab verilmir, niyə ailəsinə bir söz deyilmir? Biz narahat olmaq məcburiyyətinə qalmalıyıq, biz təlaşlanmalıyıq. Nə deməkdir axı bu? Mən atamı görmək istəyirəm, mən atamı göstərsinlər. Bakıya aparıblar, Mir Hüseyin müəllimi də Bakıya aparıblar. Nə polis vətəndaşlardır ki, bunlar gəlirlər, haqsız yerə insanları aparırlar. Durublar mənim qapımın ağzında, iki nəfər məni güdür ki, mən evdən çıxsın, görün bunlar hara gedir. Mən marşrutla məcbur qaldım, gəlmədim. Düşdülər marşrutla qaçsam, mən isə maşınla gəldim. Day, bu qədər də olmaz, insanı bu qədər də boğaza yığmaq olmaz. Bəs daha çıxsın orada çöldə, orada oturan Rəhim çıxsın, mən qapıma gəlmişsən sən. Sən mənim atamı evdə aparmışsan, çıx cavab ver, görün mənim atam hardadır. Atamın yerini söylə mənə.